qiyas. Bugün sənə necə əlaqə saxladılar? Kim gəldi? Gəldilər, nə bilim, baş polislər, Nizami rayonu, o birisi, bu birisi, sahə müvəkkili. Zəng elədilər, danışdılar, çağırdılar, təkid elədilər. İmtina elədim, dedim, qanunu tələb edin, sonra evə gəldilər. Evə gəldilər, məni təkidlə çıxartmağa çalışırdılar. Video yaymışam, paylaşmışam, göstərmişəm orada. Kimə zəng elədilər? Anam telefonuna zəng elədilər. Təkidlə çıxartmağa çalışdılar ki, gəl yox, gedək, danışaq, xahiş, minnət. Yəni mən onu demək istəyirəm ki, yəni xahiş minnətlə deyil, bir qədər əvvəl dedim, yenə də deyirəm. Qanunu tələb edin, mən hara gəlməyə lazımsa hazıram. Mən burada, mən yəni marağında deyiləm, bu boyda bu ictimailəşsin filan olsun. Cənab rəislər, cənab güc strukturlar, özünüz şərait yaradırsınız buna. Mən sizə, mən çağırırsınız qanunu tələb edin, gəlim də qardaşlar, nə istəyirsiniz məndən? Xahiş minnət, xahişlərin minnətin axırını görmüşük də biz. Axırıncı da elə bayramda gördük də 3 gün əvvəl. Çağırın gəlim də, çağırın, göndərin, sənəd göndərin, əsas göstərin, rəsmi sənəd orada ev göndərin gəlim də. Yox, gəlib başıma dönək, xahiş eləyirəm, qurban olum, Allah heç nə olmayacaq, qorxma filan, nə bilim nə. Görmüşük, biz Allah heç nə olmayacaqları, qaqaş heç nə olmayacaqları. Görürük də. Olmayacaq. Mənim maraqlıdır bu gün ona orada danışın, burada danışın, bütün internet məndən danışsın, mənə göstərsin ki, ha budur. Sizə lazımdır bu, ha budur. Hökumət problemi davam elətdirib, hökumət təzyiqi davam elətdirir. Elətdirirsiniz də, budur da göz qabağında. Nəyə görə eləyirlər? Nə bilim nəyə görə. Bəs mən də onu deyirəm ki, nəyə görə çağırırsınız məni? Profilaktik söhbət. Nəyə əsasında? Nəyə görə? Əflə buraxılmışam, əflə buraxılmışam da. Şo, nəyin profilaktik söhbətdir? Ha, eləyin, nə söhbət edirsiniz, eləyin. İstəyirsiniz gedək çayxanada oturaq söhbət eləyək, kafedə oturaq eləyək. İstəyirsiniz gündə bir saat ayırın, mən gəlim sizin polis idarələri bizə. Oturaq danışaq, kimlə istəyirsiniz? Bütün kontingentinizlə danışaq. Qanuni tələb göndərin, order göndərin, əsas göstərin. Mənim başqa problemim yoxdur. Bura gəldilər, əllərində yəqin ki, bildiriş yox idi. Yox idi, sonra qapını bağladı, təkid edirlər, anamla danışdılar. Yəni bir dənə mənzilə girmirlər. Bir dənə söz ondadır ki, gəl bayra, gəl yox, gəl bir dəqiqə sən onları danışaq. Mən nə bilim, mən bəlkə ora çıxanda siz mənə götürüb aparacaqsınız. Nə var ki, qapını keçdim o tərəfə, hə, şo, polisə müqavimət göstərdi. Tut qolumdan, qolumu çəkim, deyəcəksən ki, müqavimət göstərdi, getdik. Ondan sonra hansı albin gətirirsən, gəl, heç bir xeyir yoxdur. Mən gök mənzilə girsə sizə hansısa provokasiya eləyəcəm. Niyyətiniz təmizsə niyə girmirsiniz? Qiyas elədin girməyi. Bəli elədim, buyursunlar girsinlər. Əslində eləməyə də bilərəm, bu da mənim haqqımdır. Amma mən elədim ki, xahiş edirsiniz, bax o xahişə görə mən deyirəm ki, buyurun gəlin. Amma xahiş edirsiniz ki, yoxsa gəl bayıra, mən gəlməyəcəm. Bayırda nə əməliyyat keçib tutacaqsınız, mən özünüzü bilərsiniz. Və niyyət tutsa mən başa düşmürəm, mən heç kim başa düşmürəm. Siz elədiklərinizi heç kim başa düşmür. Və bayrama mədəv elədiyiniz nə deməkdir, bir dənə açıqlaya bilərsiniz. Nə düşünürsən, sizi buraxmalarına peşman olublar səncə? Bu gözlənilən bir şeydir, yəni buraxdıq, amma rahat olmayacaq. Rahat olmayacaq, olmayacaq, cəhənnəmək olmasın. Yəni, vaxtdaşları sizi incidib, sizi geri çəkmək istəyəcəklər nələrdənsə, yoxsa nə? Geri çəkmək deyəndə mən hardayam ki, yəni bunları sual verən lazımdır ki, mən hardayam ki, nəyin qabağındayam ki, məni geri çəksinlər. Yəni, o da o maraqlıdır. Yəni, Facebookda nəsə yazmışam ona görə, nə yazmışam ki, qanunsuz nəsə yazmışam. Qanunsuz nəsə yazmışam, deyin ki, qanunsuz nəsə yazmışam da, göndərin də. Mən heç nə demirəm, rəsmi sənəd göndərin mənə ki, filan şeyə görə səni çağırır. Və salam, ara istəyirsiniz gələcəm. Olmayacaq, bu xahişlə, minnətlə, filanla olmayacaq. Bu xahiş minnətlə, gözəl şeylərlə, amma heç bir rəsmiləşdirmə, heç bir sənəd olmadan mənə çağırmaq, tələb eləmək olmayacaq. Rəsmi tələb. Söyüş yazın orada, söyüşlə çağırın məni. Amma rəsmi şəkildə çağırın. Mən gələcəm. Necə oldu, getdilər, nə deyib getdilər? Bilmirəm, heç nə deyib getmədilər. Yəni, təkid edədilər, gözlədilər ki, mən çıxmadım, getdilər. Gediblər, getmədilər, bilmirəm, heç gözləyirlər yəni. Azadlığa çıxandan sonra bu neçinci dəfədir artıq? Polisə daha əvvəl də çağırılmışdın mı, yoxsa birinci dəfədir? Yox, sahə müvəkkili gəlmişdi evə, gəlib məni də tapmamışdı. İndi bu, elə baş verir də. İndi getdilər də, gəlib bildiriş gözləyirsən ki, polisə getməlidir. Güya ki, hə, indi güya ki, mənə bildiriş gəlməlidir. Bu gəlsin, gəlsin, gedim. Bəs vəkillə əlaqə saxladınızmı? Vəkil nə deyir bu halda? Yəni, qanun olaraq siz nəyə niyə bilərsiniz? Qanun olaraq elə mən bir order gözləməliyəm, bildiriş gözləməliyəm onlardan. Hə? Çox sağ ol.